Hər vaxtınız xeyir dəyərli izləyicilər. AXC TV nəfrində bugünün xəbərlərini sizlərə mən Günel Elxan təqdim edəcəyim. Beləliklə keçid alaq xəbərlərə. Yanvarın 10-unda Qazaxıstanda elan edilmiş Ümumi Matəm Günü ilə əlaqədar Türk Dövlətləri Təşkilatının mənzil qərargahında üzv və müşahidəçi dövlətlərin bayraqları yarıya qədər indirilib. Bu barədə təşkilat məlumat yayıb. AXC TV-nin baş redaktoru politoloq Niyamətdin Orduxanlının aparıcı olduğu həftənin yekununun bu dəfəki qonağı Milli İstiqlal Partiyasının sədri Arzuxan Əlizadə olub. Verilişdə günün aktual məsələləri və həftə ərzində regionda, beynəlxalq müstəvidə, o cümlədən Qazaxıstanda baş vermiş ictimai-siyasi hadisələr geniş müzakirə olunub. Həmin verilişə daha ətraflı AXC TV-nin YouTube kanalında baxa bilərsiniz. Azərbaycan Xarici İşlər Nazirliyi Qazaxıstana başsağlığı verib. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin Twitter hesabında paylaşım edilib. 10 yanvar Qazaxıstanda Ümummilli Matəm Günü ilə əlaqədar faciəvi hadisələrdə ölkənin bir sıra bölgələrində həyatlarını itirən insanların ailələrinə və yaxınlarına, qardaş Qazaq xalqına başsağlığı bildiririk. Qazaxıstana sülh, sabitlik, əmnamanlıq və rifah arzulayırıq, deyə Twitterdə qeyd olunub. Qazaxıstanın Cənubi vilayətinin polis departamentinin rəisi General Canat Süleymanov intihar edib. Bu barədə məlumatı Beach News Kazaya yayıb. Bölgənin polis departamentinin mətbuat xidməti sözü gedən xəbəri təsdiq edib. Hazırda hadisənin detalları araşdırılır. Kozaçov ofisdə Telegram kanalının məlumatına görə Qazaxıstanın Taraz şəhərində ixtişaşlardan sonra Canat Süleymanov barəsində cinayət başlanılıb. General 5 gün əvvəl bölgənin komendantı təyin edilmişdi. Gəncədə bıçaqlanma hadisəsi olub. Şəhər sakini 2006-cı il təvəllüdü. Hey mübahisə zəminində tanışı həm yaşadığı MH-ni bıçaqlayıb. Cinayətdə şübhəli bilinən Hey saxlanılıb, faktla bağlı araşdırma aparılır. Öz funksiyalarını yerinə yetirdikdən sonra Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının sülh məramlı kontingenti Qazaxıstandan çıxarılacaq. Bunu Rusiya Prezidenti Vladimir Putin KTMT-nin iclasında deyib. O vurğulayıb ki, sülh məramlı kontingent məhdud müddət ərzində Qazaxıstanda qalacaq. Qazaxıstanda vəziyyət tədricən normallaşır. Bir sıra vacib obyektlər silahlardan təmizlənib. Əminəm ki, birgə səylər sayəsində bütün Qazaxıstan ərazisində vəziyyət sabitləşəcək, deyə Putin bildirib. Bakı şəhəri 9 nömrəli tam orta məktəbin direktoru Ziniyyət Əhmədovanın şagirdlərə uyğun olmayan davranışının əks olunduğu video görüntü ilə bağlı izahat alınıb. Bunu Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı Nurlan Əliyev bildirib. O deyib ki, Nəsimi rayon polis idarəsinin 19-cu polis şöbəsi tərəfindən müvafiq tədqiqat araşdırmaları aparılıb. Xatırladaq ki, direktor Ziniyyət Əhmədovanın məktəbin fayəsində şagirdlərə əl qaldırması müşahidə kameralarına düşüb. Yanvarın 3-dən sonra yayılan infeksiyalar isə influenzalardır. Bunlar daha çox virus infeksiyası olduğu üçün qrip formasında özünü göstərir. Əsasən boğaz ağrısı, yüksək hərarət, halsızlıq, kürəkdə və ayaqlarda əzələ ağrıları şəklində özünü göstərir. Bəzən 3-4 gün ərzində hərarət 30-40 dərəcəyə yüksəlir və bu interval qısa olur. Hərarət salıcılarının qəbul edilməsinə baxmayaraq yüksək hərarət bəzən yarım gün, bir gün davam edir. Bunu açıqlamasında pediatr reanimatoloq Qoşqar İsmayılov deyib. O əlavə edib ki, bu virusa yoluxan zaman mütləq şəkildə həkimə müraciət olunmalı və müayinə edilməlidir.